Real SV-də intervyu vaxtdadır. Studiyada sizinlə mənim İsmail Yaşaroğlu. Ölkə ərazisində taxıl biçini, demək olar ki, başa çatmaq üzrədir və e, bu barədə danışacağıq. Qonağımızsa Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri İmran Cümşüdəvdir. İmran müəllim, xoş gəlmisiniz. Xoş gəlmidik. İmran müəllim, taxılçılıqda ümumi vəziyyət necədir? İstərim bu barədə danuşaq. Məhsul istehsalı, məhsuldarlığı ötən illə müqayisədə hansı vəziyyətdədir və e, taxıl biçini Necə təşkil olunduğu, bu ilki biçindən fermerlər məmnun qaldı mı? Təşəkkür edirəm. Ölkəmizdə taxılçılıq, yəni ərzaq təhlükəsinin təmin olunması baxımından ən strateji sahədir. Hal-hazırda ölkəmizdə taxıl yığımı davam edir. Bildiyiniz kimi may ayının sonundan başlayaraq birinci növbədə arpa biçini, onlardan sonra isə buğda biçini davam etdirilir ölkə üzrə 1 milyon ,800 8000 hektarda dənli və dənli olmayan bitkilər əkilibdi. Ondan 609000 hektarını buğda təşkil eləyir, 378.5 min hektarı isə arpa təşkil edib. Yəni biçin prosesi normal qaydada davam eləyir. 90% artıq sahələrdə biçin başa çatdırılıbdı. İstehsal 2 milyon 865 min tonddur. Məhsuldarlılıq isə 32.3 sentner təşkil eləyir. Bu da ötən ilin məhsuldarlığından hərca 1 sentnerə yaxın 0.18 sentner hektar artıqdır. Yəni becərmək işləri çox yüksək səviyyədə həyata keçirildi. Gübrə təminatı, texnika ilə təminat, digər ağır tənçi qulluq işləri vaxtı-vaxta da həyata keçirildir. Görürük, məhsuldarlıqda da bu artım var. Eyni zamanda 522 min hektar sahədə də buğda biçilibdi. Buğdadan da məhsuldarlıq yaxşıdır. Yəni 1 milyon 722 min ton buğda istehsal olunubdu. Məhsuldarlıq da 33 sentnerdir. Ötən ildəki məhsuldarlığa nisbətən 0.6 faiz, e, deməli sentner iqtidara görə məhsuldarlıq yüksəkdir. E, bitim prosesi normal qaydada təşkil olundu. E, bitim prosesinə e, hardasa 1900 kombayn cəlb olundu. Hı. Eyni zamanda kənd sərvat nazirliyində bitimlə əlaqədar olaraq qərargah yaradıldı və eyni zamanda rayonlarda dövlət aqrar inkişaf mərkəzlərində də bu cür qərargahlar yaradıldı. E, kombaynların dislokasiya planı hazırlandı, çünki kombaynlardan, texnikalardan səmərəli istifadə çox vacibdir və Bu çətinlikli şəraitə nəzər alınaraq ki, birinci mərhələdə Hans rayonlarından başlasın, yəni aram bölgələrindən başlayaraq dağlıq rayonlara, dağətəy rayonlara e, hərəkət elədi və bu da öz nəticəsini verdi. E, bundan əlavə olaraq bildirmək istəyirəm ki, birinci növbədə kənd təsərrüfatı nazirliyə tapşırığı əsasında e, bizim mexanizatorlar birinci növbədə 50 hektardan kiçik olan, yəni 50 hektara qədər olan sahələrin, çünki fermerlərin əsas xüsusi kütləsi 50 hektara qədər olan sahələrdədir. Ona görə birinci növbədə Ə, bu çoxsaylı fermerlərin əkin sahələri biçildi və ondan sonra ə, 50 hektardan böyük olan böyük təsərrüfatlarda biçim prosesi həyata keçirildi. Və bu da fermerlərin, yəni əsas fermer kütləsinin məmnunluğunu təmin etdi. Onlar bu prosesdən, bu cür qərardan razı qaldıqlarını bildirdilər. Çünki qısa müddət ərzində itkisiz olaraq onların sahələri biçildi. Eee, taxıl biçinindən sonra təkrar qarğıdalı əkinlərinin aparılması ilə əlaqədar istədiyiniz məlumatları verəsiniz. Bəli, bizim torpaq qilim şəraiti çox zəngindir. Bizim təbii ehtiyatlarımızdan mühtəram cənab prezidentlə hötəfərlərlə kənd təsərrəfatilə bağlı keçirilən müsahibələrdə vurğulunur ki, biz həm də təbii ehtiyatlarımızdan, yəni torpaqdan, sudan əsas istehsal vasitələrindən daha səmərəli istifadə etmək. Ona görə bizim də belə imkanlarımız var. Çünki ərzaq təhlükəsizliyində həm bitkiçilik, həm heyvandarlıq çox əhəmiyyət kəsb edir. Bu sahələrin inkişafı. Burada da birinci növbədə elə, heyvandarlığın inkişaf etdirilməsi üçün yem ehtiyatının formalaşmasına etibarlı yem munatinin yaranmasına çox böyük təş var. Və biz də bu ehtiyatlardan istifadə edərək e, təkrar qarğıdalə əkininin aparılması nöyyətə keçirdik. Çünki bizim ara iqtisadi bölgəmizdə və digər bölgələrimizdə arpa biçindən sonra hətta buğda biçindən sonra təkrar qarğıdalə əkininin aparılması üçün əlverişli şərait var, bunun üçün texniki təminat var, e, resurslarımız buna imkan verir və ona görə də səpin aparılır. Ötən ildə belə bir təşəbbüslə belə əkinlər aparıldı və e, e, Mühtəram cənab prezidentin tapşırığı əsasında, yəni dəstək də verildi bizim fermerlərə ki, toxumla bağlı 60 manat əlavə vəsait verildi ki, toxum alsınlar, fermerlər bu təkrar əkinə aparsınlar. Bu illər isə, yəni bu yanacaqda olan əlavə o, qiymət qalxması ilə bağlı 86 manat oldu. Həmin o dəstək fermer deməli fermerlərə təkrar qaldır əkənə aparan fermerlərə. Ona görə də fermerlər də bu işə maraqla gedirlər, çünki bir ildə iki məhsul, eyni zamanda iki subsidiyədən bəhrələnmək. Ə, təkrar qaldıraçı keçən 40 min hektara qədər aparılmışdı. Bu il daha da biz çalışırıq ki, onu genişləndirək. İndi mövcud ehtiyatlarımızdan istifadə edərək, nəzərə alaraq hal-hazırda 46 rayonda bu proses davam eləyir. Hardasa 27 min hektara yaxın artıq səpən aparılıbdı. Burada bir sevinclicə haldır odur ki, bizim əsasən bu kiçik fermerlərlə bərabər eyni zamanda böyük aqroparklar da bu kampaniyaya qoşulublar. Yenilər onlar də onların maddi-texniki bazası da güclüdür. Eyni zamanda onlar bölgələrdə bu innovasiyaların, texnologiyaların, yeni təcrübələrin yayılmasında aktiv iştirak edirlər. Fermerləri maarifləndirmə istiqamətində onlar eyni şəkildə göstərməsi istiqamətində biz də nazirlik olaraq bu aqroparklarla çox sıx əlaqəli şəkildə işləyirik və onlara lazım olan köməkliyəri, əgər yaranmışsa, texnika ilə bağlı digər məsələlər, tohumla bağlı dəstək verilir ki, operativ sürətdə bu təkrar qarda əkinlərdə davam beləsin. Bu da yenə deyirəm, etibarlı yem ehtiyatının mrol maçı üçün çox vacibdir. Taxıl toxumçuluğunda vəziyyət necədir? Yeni məhsullar, yeni sortlar Hı. yaradılır və ümumiyyətlə fermerlərin bu məhsullara əlçatanlığı necə təmin olunur? Əlbəttə, toxumçuluq kənd təsərrüfatinin, yəni bitkiciliyin əsasını təşkil edir. İlkin növbədə bizim fermerlərimiz keyfiyyətli, sertifikatlı, mənşəyi bilən toxumlardan istifadə etməlidir toxumda indi dənli paxtalı bitkilərin toxumçuluğu kənd təsərrüfatı nazirliyinin deməli elmi tədqiqat əkinçilik institutunda həyata keçirilir. Orda seleksiya proqramı var, bölgələrə uyğun təcrübə təsərrüfatları var və orda taxıl toxumçuluğu ilə məşğul olur, həm buğdanın, arpanın, digər dənli paxtalı bitkilərin toxumçuluğu ilə məşğul olur. Yerli şəraitə uyğun, davamlı, xəstəliyə davamlı, quraqlığa davamlı Eyni zamanda məhsuldar sortların, e, deməli, tohumçuluğu təşkil olunur, sortlar yaradılır və fermerlərə alçıtanlıq təmin olunur. E, dövlət sifarişi əsasında əkinçilik elmi tədqiqat institutunun təcrübə təsərrüfatlarında hardasa eyni zamanda digər kənd təsərrüfatının aidiyyətli qurumlarında 1300 tona yaxın kvota əsasında tohum istehsal olunur. Elit tohum istehsal olunur, tohumçuluq, yəni elit tohum, incin tohumçuluq elmi tədqiqat institutunun bazasında Allah vuraraq da indi e, bizim özəl toxumçularımız da fəaliyyət göstərən ölkədə bu özəl toxumçular, yəni e, bu elit toxumları Kənçarpa Nazirin bölgəsi əsasında alırlar və onlar da bu toxumçuluq prosesi ilə məşğul olurlar. Və fürsətdən istifadə edəcək fermerlərə mən tövsiyə edirəm ki, yəni əkində, həmşə səpim prosesində birinci növbədə toxumun keyfiyyətinə xüsusi önəm versinlər, diqqət versinlər. Toxum həqiqətən də, yəni sertifikatlı, kondisiya çatdırılmış, yüksək reproduktivli olmalıdır. Çünki bütün o fəaliyyətlər, sonrakı fəaliyyətlər hamısı o toxumun keyfiyyətindən asılıdır. Əgər keyfiyyətli toxum fermer əkibsə, əlbəttə elə yaxşı məhsulun bünövrləci garantisi indidən yaranır. Ona görə də əgər mənşəyi bilinməyən, ərzaqlıq üçün ə, təyinatı bilinməyən gedib bazardan alıb ərzaqlıq məhsulu toxum kimi istifadə edirsə, yəni fermer bundan uduzur, birinci növbədə özü ziyan çəkir. Ona görə bir daha tövsiyə edirik ki, toğumçuluq təsərrüfatları ilə kənd təsərrüfat nazirliyinin yerdəki qurumları ilə əlaqə saxlasınlar, aqrar xidmətlər agentliyi ilə biz e, bu ildə çalışırıq ki, səyyar qaydada aqrar xidmətlər agentliyi tərəfindən tohum satışı da təşkil olunsun, tohum fondunun vasitəsi ilə bu cür tədbirlər həyata keçirilsin ki, fermerlərə əl çatanlıq təmin olunsun, fermerlər keyfətli toxumdan istifadə etsinlər, əkin aparsınlar və nəticədə ziyandan üzləşməsinlər. Vahid sahədə vahid əkin növlərinin tətbiqi və üstünlükləri barədə istirəm danışaq. Bəli, vahid sahə və vahid əkin bu çox vacib bir e, e, məsələdir. Bu e, layihə dəfələrlə kənd təsərrüfat nazirliyində, bölgələrdə müzakirə olunubdu və Bunun vacibliyi ondan ibarətdir ki, bizim e, deməli fermerlərimiz vaxt torpaq islahatına getdi, hər bir kəs e, torpaq payçısıdır, mülkiyyətçidir və e, çoxsaylı fermerlərimiz yarandı və bu da kiçik sahələrə aidd eləyir. 1 hektar, 2 hektar, 3 hektar, yəni və indi böyük sahələr olanlar azdır xüsusiə ki, baxımından. Amma fermerlər e, təxminən tutalım bir massivin içərisində bir neçə fermer fəaliyyət göstərir və müxtəlif bitkilər əkilər. Məsəl üçün 1 hektarda yonca əkibdi, 2 hektarda taxıl əkibdi, 3 hektarda məsələn məsəl, pambıq əkibdi. Bunlar bir-birinə uyğun gəlməyən bitkilərdir. Bunların hər birinin özünə naqrutiyanikası var. Və tutalım yoncanı suyaran vaxta pambığa su lazım deyil və yaxud da ki yoncanın e, məsəl üçün ala qodları pambığı sirayətləndirir. Baxmayaraq orda mübarizə tədbirləri aparılır. Eyni zamanda qarığdal ilə digər bitkilərlə bu ciddi bir problem yaradır. Məsəl üçün kombayn ə, indi məhsul fermer gətirir sahəsini biçtməyə, taxıl sahəsidir, arpa sahəsidir. Onun yanında da yoncadır. Yoncanı əkən yoncanın süərli kimi məhsul alsın. Amma o su təbii halda bu sızma vasitəsi ilə taxıl sahəsinə də keçir və kombayn gətirməsinə baxmayaraq ora girə bilmir kombayn, taxıl biçə bilmir. Çünki su qaçıb, belə deyə, el arasında bu qaydada deyirlər və o da ciddi problem yaradır, məhsul itkisinə səbəb olur, əlavə xərclərin artmasına səbəb olur. Ona görə kənd təsərrüfat nazirli bunu müzakirə edərək bu il e, pilot olaraq 26 rayonunda 1600 hektar, üzr istəyirəm, 16 min hektar sahədə 6300 fermerə aid edib belə bir layihə icra elədi. Və belə götürsək bu 6300 fermer 16 min hektar sahə orta hesabla 2.5 hektar bir fermerə pay düşürdə bulara birləşdirib bir massivdə, yəni 100 hektarlıq bir massivdə tutalım 15-20 fermer varsa, onlar birləşir, qərar verir ki, bu bir sahədə vahid bitki əkilik. Məsələn, yömzə əkirik və yaxud da ki, pambıq əkirik və yaxud da ki, tax. Qərar verən fermerlərin özləridir, amma bir bitki əkilsin. Bir bitkinin əkilməsinin üstünlüyü odur ki, eyni vaxtda e, bezərmək işi aparılır, səpən aparılır, biçin aparılır, qulluq işləri aparılır və fermerdə bundan çox məmun qalır, həm də ki, işçiyə yol vermir ə məsələn bir massivdə fəaliyyət göstərəndə texnika ilə bağlı xidmətlərin də qiymətində fermerlər udmuş olur. Bir var 1 hektar üçün traktoru 10 kilometr aparasan, orada iş görsən. Bir də var bir traktor gəlir, ə, 100 hektar sahədə çalışır və qiymətə də aşağı salma vurur. İstehsal xərcləri də, maya dəyəri də aşağı düşür. Ona görə bu cür layihələrin icra olunması fermerlərimiz üçün çox faydalıdır. Burada mülkiyyət hüququ tam qorunur, heç bir ora müdaxilə yoxdur. Sadəcə fermerlər istehsal prosesində birləşərək vahid bitkinə əkinə həyatə keçirirlər və ondan da bəhrələnən, yenə deyirəm, gəlirlərin artırması istiqamətdə fermerlərə çox böyük dəstəkdir. E, Növbələkənlərin tətbiqi və üstünlükləri barədə fermerlərə nə məsləhət görə bilərsiniz? Bəli, əlbəttə, əkinçilik sistemində birinci növbədə olan növbələk prinsip çox vacibdir. Bu əkinçiliyin qanunudur, əkinçiliyin mədəniyyətidir. E, yəni bir bitki digər bitkinə əvəz eləməlidir, amma burada tələb bitki kimi hər bitki özündən gələn sonrakı bitki üçün yaxşı şərait yaratmalıdır. Bu Belə kör təbii şəkildə bitkinin digər bitkinə nəvəz edilməsi deyil. Bu elmi cəhətdən əsaslandırılmış bir bitkinin, yəni digər bitkinin faydalı olması müəyyənləşir və tövsiyə olunur ki, tutalım, yoncadan sonra pambıq əkilsin, çox faydalıdır. Və yaxud da ki, şəkər çuğunduran sonra buğda əkilsin, çox faydalıdır. Pambıqdan sonra buğda və yaxud tarpə əkilsin, çox faydalıdır. Amma elə bitki var ki, tutalım, arpadan sonra buğdanın əkilməsi bu, tövsiyə olunmur. Bəzən amma fermerlər yanlışlıq eləyər, arpadan sonra buğda əkir. Bu da ərzaqluq üçün yaramır və xəstəlikləri, zərərvericiləri eyni olduğuna görə sadəcə ciddi problemlər yaradır. Hı hı. E, bundan da yenə də vurğulayıram, birincisi e, ziyan çəkən fermerlər. Ona görə e, fermerlərimiz dövlət aqrar inşa mərkəzləri fəaliyyət göstərir bölgələrdə. Aqrar xidmətlər agentliyinin fəaliyyəti var. Kənd təsərrüfatı Nazirliyinə aidiyyəti şöbələr fəaliyyət göstərir və onlar çağırma mərkəzi vasitəsilə və digər əlaqə vasitələrlə bizimlə əlaqə saxlaya bilər, onlara konkret olaraq tövsiyə verə bilərlər ki, taxıl əkirsən, ən yaxşı tələb məsəl üçün taxıldır. Monokultura şəklində, yəni fasiləsiz olaraq eyni sahədə eyni bitkilərin əkilməsi bu, tövsiyə olunmur. Bəzən bax biz görürük, bölgələrə gedirik. İndi quraq dəmləş şəraitləri var. Bizim bölgəmiz həm suvarma şəraitidir, həm də dəmləş şəraitində. Amma fermerlər yanlış olaraq baxırsan, eyni sahədə illər boyu buğda ekir. Və bu da hələbə zərərvericinin yaranmasına, xəstəliyin yaranmasına səbəb olur və fermer neçəsə də məhsul da ala bilmir. Ona görə həm qlobal iqlim dəyişliyi var, sudan səmərəli istifadə məsələsi var, resurslardan səmərəli və fermerlər bu bulara nəzər alaraq da adaptasiyalı torpaq qoruyucu əkinçilik sistemindən istifadə edərək raportlar. İmro müəllim barama istehsalı başa çatıb, e, istirəm bu barədə danışaq. Həmçinin pambıqçılıqda vəziyyət necədir? Bəli, baramaçılıq da kənd təsərrüfatinin ənənəvi sahəsidir. Qısa müddətdə məhsul istehsalçılarına, kömçülərə gəlir verən bir sahədir. Bu baramaçılığın da Azərbaycanın çox böyük tarixi var, ənənəsi var və bu gün də bizim respublikanın 40 rayonunda, yəni barama istehsalı ilə məşğul olur. Dövlət tərəfindən bu sahəyə çox dəstək tədbirləri həyata keçirilir. Yəni illər ərzində e, tut tinləri başqa xarici ölkələrdən idxal olundu, kömçülərə əvəz surularaq rayonlarda fəaliyyət göstərən kömçülərə və surlara paylandı. Eyni zamanda tutpək qurudunun toxumları dövlət vəsait hesabına alınır və qaqtamazlıq ipəkçilik stansiyasında digər inkubasiya mərkəzlində inkubasiya uğurunaq fermerlərə əvəz surularaq verilir ki, barama istehsal eləsin. Tut yarpağı var ə e, sonra toxum yani dirildilərək fermerlərə bu qaydada verilir ki, fermerlərimiz məşğulu olsunlar, sosial bir layihədir, eyni zamanda gəlirli bir sahədə, ənənəvi bir sahədir. E, bu bu təsərrüfatilində <coughs> hardasa 491.3 ton yaş barama istehsal olunubdu. Azərpaq MMC tərəfindən qəbul olunubdu və bu da ötən ildəki ilə müqayisədə 10% artım deməkdir. Yəni istehsaldakı cəhnil 446.7 ton yaşmara ma istehsal edirmişdi. Orta məhsullarlıq keçən il bir qutudan 22.3 qram olmuşdu, amma bu illəri məhsullarlıq daha yüksək olmuşdu. Bir qutudan orta məhsulları 33.4 deməli kiloqram olmuşdu. Ümumiyyə, e, deməli istehsalda, yəni 45 ton artıq məhsul istehsal olunmuşdu. Burada bir şeyi də nəzər biz nəzərə almalıq şey ötən təsərrüfatilində biz kümçülərə 20 min tut tipək quru toxumu paylamışdıq inqubasiyonlara, amma bu təsərrüfatilində yem ehtiyatına nəzər alaraq, kümçülərin arzuları, istəkləri nəzərə alaraq, kümxanaların vəziyyətinə nəzər alaraq vəziyyəti 14700 qutu verdik. Yəni 5300 qutu 20-ci ilə nisbətən az, e, deməli, tut tipə kurdu payladıq. Amma buna baxmayaraq 45 ton, e, deməli, artıq e, yaş barama istehsalına nail olduq. Məhsullarlıq kutudan məhsullarlıq artdırıldı. E, bu da e, çox vacibdir. İndi müəyyən bu səbəbdə müəyyən çətinliklər yaranır, çümxanalarla bağlı, eyni zamanda bəzi rayonlarda yem ehtiyatı ilə bağlı amma nazirlik olaraq bu istiqamətdə işlərimizi aparırıq. Yeni innovativ layihələrin üzərində iş aparırıq ki, bizim fermerlərimiz mobil tiplük hücumxanalardan və stasionar tipli hücumxanalardan istifadə edərək bax, bu cür barama istehsalını genişləndirsin və əlavə bu qazanc deməkdir qısa müddətdə fermerlərə gəlir gətirən bir sahə deməkdir. Pambıçılıq kənd təsərrüfatının ixrac yönümlü, eyni zamanda əmək tutumlu və gəlirli bir istehsal sahəsidir. Ölkəmizdə də tamçı pambıçılığın böyük ənənəsi var. E, bu təsərrüfat dilində də e, pambıq əkinləri ölkəmizdə həyata keçirildi və hardasa 100 min e, 480 hektara yaxın sahədə pambıq əkin aparıldı. Halazıda biçərmə işləri davam eləyir. Bunun üçün e, fermerlərin əl çatanlığı, baxımından, həmişə texnika ilə bağlı səpənapı qırıq atları, biçərmə işlərinin aparılması, gübrə təminatı həmişə diqqət mərkəzində saxlanıldı. Nazirlik tərəfindən müxtəlif rayonlarda bu təlimlərin onlayn qaydada keçirilməsi, fermerlərin maarifləndirilməsi istiqamətində işlər aparıldı və e, hal-hazırda pambığın ən intensiv biçərmə dövrüdür. İşlər davam eləyir. İndi son dövrlərdə havaların quraq keçməsi ilə bağlı, yəni eyni zamanda havaların isti keçməsi ilə bağlı suvarmada müəyyən çətinliklər yaranmışdı, amma buna baxmayaraq Kənd Təsərrüfat Nazirliyi eyni zamanda mineralla su təsərrüfatı açıcı və digər aidiyyətli qurumların eh kardinamik şəkildə işinin nəticəsi olaraq bu problem də aradan qaldırılır və fermerlərimiz e, yəni bu biçərmə işlərini, suvarma işlərini hələ də davam etdirilir. İndi birinci suvarma, eyni zamanda ikinci suvarma, arxasından üçüncü suvarma ilə bağlı problemlər həll olunur və ümid edirəm ki, e, bu təsərrüfatilində də bizim yüksək nəticələrimiz əldə olunacaq ümum təsərrüfatində birisi 330 minnən artıq 330 min tonndan artıq pambıq istehsal olundu. Hektardan məhsulları 33 sentnerdən yüksək oldu və bu təsərrüfatində çalışıb, yəni bu əkin sahəsi ilə genişləndirilmədən məhsul istehsalını, məhsulları artırmaq əsas bizim hədəfimiz. Pamboquçuluqda da innovativ texnologiyalardan istifadə olunur. Yəni ə, ən, ənənəvi qaydada həmi ə, əcin aparılır. Eyni zamanda da innovativ texnologiya ilə aparılır. Burada həm pivot suvarma sistemi ilə vasitəsilə, damcılı suvarma üsulu ilə pambıq əkinin aparılması, tirəli səpin texnologiyası ilə bu Türkiyənin texnologiyasıdır. Tirə ilə pambıq əkini və Çin Xalq Respublikasının təcrübəsi olan Çin texnologiyası çəsində də pambıq əkini həyata keçirilir. Bu da çox vacibdir, çünki fermerlərimiz məhsuldarlığı qaldırması istiqamətində işlər aparır, çünki dövlət tərəfindən məhsula görə subsidiya verilir. Ona görə də bu çox maraqlı bir e, stimuldur ki, fermerlər məsuliyyətli ki, hektarlardan məhsuldarlığı yüksəltsin, daha çox subsidiyə alsın, dövlətin verdiyi subsidiyadan bəhrələsin. Və bu, bu istiqamətdə də işlərimiz davam edir, elə bir sıxıntı yoxdur. Yüksək nəticəylə, göstəricilərlə bu təsərrüfat elində başa vuracaq. Təşəkkür edirəm İmran müəllim, studiyamıza gəldiyiniz üçün minnətdarıq bizə. Çox sağ olun. Qeyd edək ki, qonağımız kənd təsərrüfatı nazirliyinin Bilir. şöbə müdürü İmran Cümşü dovudur və özümüz isə ölkədə taxıl biçininin başa çatması idi. Siz isə realı izləməyə qalın.